Müğənni Xatun Əliyev avtomobil qəzasında dünyasını dəyişən əməkdar mədəniyyət işçisi Oqtay Əliyevin həyat yoldaşı əməkdar artist Dilarə Əliyev ilə bağlı paylaşım edib. Gündəm Az xəbər verir ki, ifaçı qardaşı stilist Balaşın vəfatından sonra yanında olan Dilarəyə dəstək olmağa çalışıb. Mən də quyunun dibinə indim, əlimdən tutdun, dartdın, həyata qaytardım, dedin özünü əl al, bəs Balaş səni belə zəif görsə, ruhu şad olmaz. Mən də sənin varlığından, gücündən dəstək aldım. İnanmazdım quyudan çıxıb xoş günlərdə Allah nəsib edərmiş. İndi mənim gözəl şən ruh Dilarəm, gülüşü ilə ətrafa sevinç bəxş edən dəyərli insanım. Sən o qədər saf niyyətli, billur qəlbli, ağıllı, imanlı, həssas xanımlar xanımsan. Sən də qalxacaqsan ayağa, yenə də güləcəksən. Banuşun toyunu edəcək, nəvənin ad günlərini, məktəbə gedişini, ali məktəbə qəbul olmağını, gəlin köçməyini, nəticəni qucağına alacaqsan. Qeyd edək ki, Oqtay Əliyev martın 22-sində avtomobil qəzasında həlak olub. Hadisə zamanı maşında Dilarə ilə yanaşı xalq artisti Mehriban Zəki də olub. Xatunun qardaşı Balaş isə 2021-ci ildə xərçəngdən vəfat edib.